uzakta. Hep bir şeyler eksik. Gönlümde derman yok. İnan bir nefeslik. Ne bir avuntu, ne de biraz ümit. Ne yaptın bana? Nedir bu sensizlik? İçimde bir şey acıyor sen gelince aklıma. Her şeyim yerine sevemem. Olmuyor, denedim. Yine de yerine sevemedim her şeyi. Bravo! Çok teşekkür ederim. Yerine sevemedim. Seni. Senin sesi ve çok sağ olun, çok İcazeniz sağ olun. İcazenizle dostlar, ederim. Teşekkürler. Çok sağ olun. Senin sesi ve ilk dönen ustad olarak izin ver maraqlanım. Adın, soyadın, buyurun. Yaşın, hardan gelmişsin, harda təhsil almışsın? Adım Kenan İsmailzadə, 21 yaşım var, yarışmaya Bakıdan katılıram. Hal-hazırda Türkiyədə təhsil alıram. Nə üzrə, nə üzrə? Beynəlxalq əlaqələr. Aha. Beynəlxalq məsbətlər. Gökhan Kırdar mahnısıdır bu. Bəli, bəli. Və sənin ifanda mən uğursuz cover deyil, hətta orijinala çox yaxan bir nümunə eşitdim. Və bu mənim xoşuma gəldi. Çox İstəyərdim teşekkür ki, seçim ederim. Edərkən nəzərə alasan dediklərimi. Çox sağ olun. Sən... Möhtəşəm oxuyursan. Çox sağ olun. Amma mənə çox maraqlıdır ki, sən diplomatiyanı seçmişsən. Əslində, səhnə elə bir şeydir ki, səhnədə olmaq istəyirsənsə, bir müğənninin diplomatiyası da olmalıdır. O həm də sportçu olmalıdır. Spor idmançı olmalıdır, həm diplomat olmalıdır, həm çox gözəl insanlarla ünsiyyəti bacara bilən psixoloq olmalıdır. Bütün yaxşı yana keyfiyyətlər olmalıdır. Amma, mən təsvir edir sanki. Tam da mən indi bu dəqiqədə heç dönməyi fikirləşmirdim. Amma sənin səsin mənə məcbur elədi dönüm. Çox sağ olun, təşəkkür edirəm, Dəlilən xanım. Çox gözəl hiss elədi mahnını. Aha, mən isə Füzələ xanım qalxdı bu mahnını yerindən. Sevdiyim üçün Bəli. Və sənin səsini sevdiyim üçün mikrofon xahiş edəcəm. Səndən uzaqda xoş gəlmişsən Kənan. Sadəcə səninlə nəqarət, balaca nəqarət oxuyacağım. Dostlar, necə bilirsiniz? Böyük şərəfdir mənim üçün. İcazə verin, bir söz demək istəyirəm. Bir söz demək istəyirəm. Füzələ xanım çox gözəl mənim metodumdan istifadə elədi, amma bu mahnıda mən qadın səsi görmürəm sözün düzü. İndi baxarıq. Füzələ xanım göstərin gələk. İndi baxarıq. Bir, iki, üç. Yerini sevmem, yerini sevmem. Görəsən, Kənanı bu duet fikrindən döndərmək olar? Balaca bir şey oldu, amma ürəyindən balaca tükənmiş vaxtı. Həli oldu, həli oldu. Sən mən coşdurduğun üçün çox sağ ol, Kənan, çox sağ ol.
Əli oldu. Kənan, sizi seçmədim, daha doğrusu dönmədim, özür istəyirəm. Amma bir söz demək istəyirəm ki, həqiqətən çox gözəl. Həm səs tembriniz, həm mahnı seçiminiz, ümumiyyətlə, çox hər şey yerində idi və üç həmkarım döndü və indi hər şey sizdən asılıdır. Siz çox düzgün seçim eləməlisiniz. Özə Kənanın səs tembri də imkanları elədir ki, o çox gözəl mahnılar ifa eləyə bilər. Bir çox janrda ifa eləyə bilər. Həm də düzgün oxuyur, well səsi tərzindən. Sən professional müğənni olmaq istəyirsən, Kənan? Olmaq istəyirsən profesyonel? İstəyərəm, bəli. Onda məni seçməlisən, təbii ki. Diplomatiyanı atmağa hazırsan mı? Və dostlar, Kənanın seçimi... Kənan, qərar sənindir, Kənan. İlk öncə təşəkkür edirəm. Mənə döndüyünüz üçün, amma mən tərzimə yaxın olduğu üçün. O, mənə inanır, hər nə olur olsun. O, mənə inanır. Sözlərim bilmirəm. İstər dünya dursun. İstər dünya dursun. O, mənə inanın. Hökmən. Təşəkkürlər. İnətdaram mənə seçdiyiniz üçün. Yenə də inanmaq məsələsində gəlmişim. Çox məmnunam və digər sadarla da görüşəm. Təbrik eləyirəm. Təbriklər. Təbrik eləyirəm. Görüşərik.